Prezident İlham Əliyev Azərbaycanın Yahudi icmasını təbrik edib. Təbrikdə deyilir: "Hörmətli həmvətənlər, sizi Azərbaycanın Yahudi icmasını yeni il bayramınız Roş Haşana münasibəti ilə ürəkdən təbrik edir. Hər birinizə ən səmimi arzu və diləklərimi yetirirəm. Ayrı-ayrı xalqlar və dinlər arasında qarşılıqlı hörmət və etimad mühitin hökm sürdüyü Azərbaycanda məskunlaşan və buranı özünə doğma vətən bilən Yahudi icması 100 illərdir ki, sülh və əminamanlıq şəraitində yaşayaraq özünə məxsus adət-ənənələrini, dil və mədəniyyətini qoruyub saxlamış, tarixi heç bir dönəmində antisemitizm və ayrı-seçkiliklə üzləşməmişdi. Əsrlər boyu ölkəmizdə mövcud olan multikultural dəyərlərin, dözümlülük prinsiplərinin və mədəni özünü ifadə müxtəlifliyinin təşviqi həyata keçirdiyimiz dövlət siyasətinin başlıca istiqamətlərindəndir. Təqdirə layiq haldır ki, Yahudi əsilli həmvətənlərimiz cəmiyyətimizin ayrılmaz hissəsi olaraq digər xalqların və etiqadların nümayəndələri ilə birlikdə Respublikamızda gedən böyük quruculuq işlərində yaxından iştirak edir, müasir Azərbaycanın inkişafı və tərəqqisi naminə səylərini əsirgəmir, dövlət müstəqilliyimizin daha da möhkəmləndirilməsində vətəndaşlıq borcunu ləyaqətlə yerinə yetirirlər. Əziz dostlar, Roş Haşana yeni ili mənəvi saflıq, xeyirxahlıq və həmrəylik duyğularını təcəssüm etdirir. Qoy bu nurlu bayram ailənizə saadət, süfrələrinizə xeyir, bərəkət gətirsin. Bayramınız mübarək olsun. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Bakı şəhəri, 22 sentyabr 2022-ci il.